Salam, hörmətli izləyici. Zəhmət olmasa bu videonu bəyənin. Bəzi torpaqlarında ev tikən şəxslər şad xəbər bilsinlər. Bəzi şəxslər pulla, bəzi şəxslər isə pulsuz torpağı özləşdirə bilər. Belə ki, cənab prezident fərman imzalayıb, fərmanla qiymətləndirmə haqqında qanunu təsdiq edib. Belə ki, bələdiyyə torpaqları artıq bələdiyyə yox, qiymətləndirmə təşkilatları qiymətləndirəcək. Yəni hərvədə çıxarır həmin torpaqları. Hərvədə çıxdığı zaman bu torpaqlar bəzi şəxslər pulunu ala bilər, bəzi şəxslər dediyim kimi pulsuz. Söhbət kimlərdən gedib? Mən məsəl üçün özüm 50 şəxs olduğuma görə və 50 təşkilatın rəhbəri olduğuma görə, hüquqşünas olduğuma görə bilirəm ki, 50-10 şəxslər Şahid ailələri, Qarabağ ailələri mənzil növbəsindən durmuşdu. Həmin şəxslər gedib ev almışdı bələdiyyə torpağına və ya ev tikmişdi. Belə bir məsələ yaranır ortalıqda. Yəni qanunvericidə yazıb ki, mənzil məcəlləsində vətəndaşlar güzəştli şərtlərlə sosial evlərinə təmin olunmalıdır. Yaxşı, bu vətəndaşlar sosial güzəştli evlərinə təmin olunursa, o halda da o deməkdir ki, bələdiyyə hərvədə çıxartmadan həmin evi həmin şəxsə verməlidir. Və yaxud mənzil növbəsində olan şəxslərə. Bilirsiniz ki, Sovet dövründə bir çox şəxslər mənzil növbəsindədir. Nəzərə almaq lazımdır. Əsas məsələlərdən biridir. Mənzil növbəsində olan şəxslər siyasi genişdir. Burada Çernobıl əlilləri var, ümumi əlillər var və digər şəxslər var. Ona görə də bu onsuz da bu formada olmalıdır. Hətta şəxs gedib pul versə, həmin evi öz adına salsa, hərəcdə alsa, onsuz da onu növbədən çıxaracaqlar ki, sənin evin var, sənə düşmür və yaxud da ailə üzvünün evi var. Nəzərə almağı lazımdır. Mən düşünürəm ki, bununla bağlı daha çox məhkəmə predmetləri olacaq, məhkəmə mübahisələri olacaq. Bunu mən hüquqşünas kimi deyəm. Amma növbədə duran şəxslər və 50-10 şəxslər, istər Qarabağ, istər digər 50-10 şəxslər demək istəyən ki, əgər qanunla sizə ödənişsiz həmin torpaq düşürsə, alın, ödəniş etməyin. Onsuz da sizin növbədən çıxardacaqlar ki, sizin adınızda ev var. Ona görə pulsuz almaq hər kəsin növbədə durduqdan sonra güzəştlə haqqı var. Haqqınızdan istifadə edib. O ki, qaldı adi vətəndaşlar, bəli, adi vətəndaşlar torpaq bələdiyyə qiymətləndirdikdən sonra bələdiyyə tərəfindən satılacaq. Nəzərə alın. Amma bir məsələ var. Həmin torpaq gərək dəmir yola yaxın olmasın, dəmir yol xəttinə. Eyni zamanda su xəttinə, işıq xəttinə, qaz xəttinə yaxın olmasın. Bundan əlavə orada yaşayışlama yazıb varsa, bax məqsədinə veriblərsə, o dəyişməlidir. Cənab prezidentin fərmanı var ki, yəni torpaqların təyinatı dəyişmək haqqında. Ona uyğun dəyişməlidir. Orada yazılmalıdır ki, yaşayış yeri ola bilər. Ondan sonra bəli, hərvədə çıxardıb satılacaq, qiymətləndirəcək. Bələdiyyə də sizə, yəni bələdiyyə sənəd verəcək. Onun əsasında nəzərə alın. Onu da qeyd edin ki, hər kəsin və xüsusən də 50-10 şəxslərin özləri öz mənzilin, evin seçmə hüququ var. Yəni, dövlət qurumu gəlib sizə deyə bilməz ki, yox, biz sənə başqa yerdə ev veririk, bunu özəlləşdirə bilməzsə, sosial evə, başqa evə üçün nəzərə tutulub, onu deyə bilməz. Nəzərə alın. Qanunverici icazə vermir. Amma hər halda qiymətləndirmə aparacaq. Hətta dövlət sizə pulsuz da versə. Dövlət yəni bilməlidir ki, neçə min manatlıq bələdiyyə torpaq sahəsini sizə verir. Yəni, istər pulla, istər pulsuz. Onun qiymətləndirməsi gedəcək mütləq şəkildə. Nəzərə alın. Mən tövsiyə edərdim ki, artıq yavaş-yavaş bələdiyyə qurumlarına müraciət edin, gedin maraqlanın torpaq sahəsinə. Hörmətli izləyici, vacib bir məsələdən biridir. Gedin maraqlanın, heç kim gəlib qapıda yəni sənədləri verməyəcək.
Kim düşünür ki avtomatik verəcək yol yanlışdır. Vətəndaş özü müraciət etməlidir, özü təklif etməlidir, özü ərizəsini yazmalıdır. Bir sözlə maraqlanmaq lazımdır. Maraqlanın. Maraqlanın ki, yəni öz ölçüdə biləsiniz. Amma dediyim kimi, əgər qaz xəttinə, su xəttinə, işıq xəttinə yaxındırsa, dəmir yol xəttinə yaxındırsa, yola da müəyyən qədər yaxındırsa, o halda öz ölçümün çətin məsələdir. Eyni zamanda təyinatı dəyişməlidir. Əgər əkinçilik yazılıbsa, o dəyişməli yaşayış məntəqəsi olmalıdır. Nəzərə alın. Sonunda bir daha qeyd edin ki, əgər bu tip sənədlərlə probleminiz varsa, mənə müraciət edə bilərsiniz. Telefon videonun izahı yerində qeyd olunub. YouTube kanalında, eyni zamanda short bölməsində var. YouTube kanalına abunə olan şəxslərin telefona hüquqi məsləhətin verilməsi 10 manatdır. Dediyim kimi, mən özüm əlilliyi olan şəxsəm, imtiyazlı şəxslərlə bağlı nə hüquqları varsa, hamısı olduqsa, yəni işıqlandırın kanalda. Ona görə abunə olun. Abunə olun ki, daha çox şəxs bilsin. İstər torpaqlarla bağlı, istər evlərlə bağlı, istər sosial yardımla bağlı, istər vərəsəyi ilə bağlı, istər və digər məsələlərlə bağlı. Aliment, uşaqla ünsiyyət və digər məsələlər dediyim kimi. Buyurun, bilməsi üçün abunə olun. Hər dəfə videoları qoyam. Hər hazırda shortla birlikdə 1300-dən yuxarı video var. İzləyin, baxın, hüquqlarınızı bilin. Əgər maraqlı olsa, suallarınızı yazın, onun əsasında video hazır edin, yəni siz də tanış olun. Əgər yox, fərdi qaydada məsləhət istəyirsinizsə, qeyd olunan telefon nömrəsinə əlaqə saxlayın. Vacib bir məsələlərdən biridir. Və sizin hamınızdan xahiş edirəm ki, kanala abunə olun. Nədənsə başqalarının kanalına birdən belə 100 min, 200 min abunə olur. Özü mənasız bir şeydir. Kimsə soyunur, kimsə giyinir, kimsə söyür, ona 100 min, 200 min abunə olur. Amma mən burada hüquq mühafizəndəmə aparıram, 5 min abunə var. Abunə olanlara təşəkkür edirəm, amma artırmaq lazımdır. İnkişaf getməlidir. İnsanlar bilməlidir ki, hansı sahədə nə baş verir. Onu bilmək lazımdır, mütləq qaydalar. Nəzərə alın. Hər kəs qoy bilsin öz hüquqlarını. Sonra gelirsiniz başqa yerdə, hüquqlarınız pozulub qalırsınız belə. Ona görə biraz maariflənin. Maariflənin ki, hüquqlarınızı biləsiniz. İndi sual verərsiniz ki, niyə telefonla hüquqi məsləhət verirsə? Ona görə ki, mən özüm əlilli şəxs olduğumu görə bilirəm ki, insanların evdən çıxmaq çətindir. Eləsi var hamilədir, eləsi var evdə xəstəsi var, eləsi var evdə uşağı var, uşağı tək qoya bilmir, başqa problemləri var. Ona görə bu üsulla istəyən insanlar maariflənsin, öz hüquqlarını bilsinlər. Vacib bir məsələdən biridir ki, hər kəs öz hüquqlarını bilməlidir. İndiki zamanda belə hüququnu bilməyən insan təsəvvür etmək biraz çətin məsələdir. Biraz ayıq olmaq lazımdır. İndi görürsünüz, bank kartlarına bağlı insanları aldadırlar, digər məsələlərlə bağlı aldadırlar. Ona görə insanlar biraz ayıq olsa daha yaxşı olar. Ayıq olmaq lazımdır. Öz hüquqlarını bilməlidir. Vacib bir məsələdən biridir. Dövlət müəyyən qanunlar qəbul edib, insanların ondan xəbəri yoxdur. Mən də onu işıqlandırıram ki, xəbəri olsun. İstər pensiyanla bağlı olsun, istər digər məsələlərlə bağlı olsun, maarifləndirirəm, bacardığım qədər. Ona görə hamımızdan xahiş edirəm ki, abunə olun. Abunə olmağı unutmayın. Videonu da bəyənin. YouTube qaydlarına görə bir bəyənmə 7-8 nəfər geri satır. Onu nəzərə alın. Hörmətli izləyicilər. Diqqətinizi görə sağ olun. Sağ olun.